Aziz gazilerimiz, her birinizi ayrıca hoş gördük. Bu güzel mekana hoş gelmişsiniz. Ben çok xahiş edirəm, birinci, ikinci vətən müharibəsində vətən uğrunda şəhid olan oğullarınızı bir dəqiqəlik sürüşlə yalvarırım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Sağ olun. Bəli, bu gündə bir kitabın işığına yığışmışım. Nasıl ki o kitab bizim vətən ağlarımızı, vətən dərdimizi özündə birer yaşadı. Hansı ki o kitab bu dəfə oğullarımızdan deyil, şəhid oğullarımızda var içərisində, o öz yerində, amma bir qəhrəman qadınımızın həyat yolundan bəhs edir. O qadın ki, burada sizinlə üzbəyə yoxdur, Diləfruz xanım. Hər birimizin dilimizin əzbəri, hər birimizin qəlbimizdə özünə abidə qurmuş bir xanım olaraq, onun əsərdə yer alması təbii ki, bizim üçün böyük bir fəxirdir. Çağdaş Azərbaycan ədəbiyyatının da son dövrlər müharibə mövzusunda çoxlu əsərlər yazan yazarlarımızdan biri də Naibə xanım Yusifdir. Naibə xanım ədəbiyyatımıza şeirlə gəldi. Lirik şeirlərdən keçdi qəzəllərə, qəzəllərdən keçdi nəsrə. Təbii ki, ürəyindəki o vətən ağrılarını şeirlərə sığışdıra bilməyən Naibə Yusif nəsirdə öz sözünü deməyə bacardı. Nəhayət ki, o dolu ürəyini boşaltdı. Təbii ki, 200 ildən artıqdır vətənimizin başına gətirilən bəralar, faciələr, Rus bolşeviklərinin, Rus şovinistlərinin, erməni vandallarının başımıza gətirdiyi o soyqırımlar, faciələr bizi bir vətəndaş kimi, hər birimizi bir qələm əhli kimi məcbur edir ki, biz onları mütləq yazaq və gələcək nəsillərə ötürək. Qəhrəmanlar döyüşür, tarix yazır. Biz o tarixi gələcək nəsillərə, bax beləcə, yaza-yaza ötürürük. Bu bizim vətəndaş borcumuzdur. Naibə xanım Yusif Salyan rayonunda doğulub. Şirvan rayonunda 10 saylı orta məktəbdə oxuyub və sonra Azərbaycan Pedagoji Universitetinin Dil Ədəbiyyat Fakültəsini qutarıb. Uzun müddətdir 20 saylı məktəbdə bir ədəbiyyat müəllimi kimi fəaliyyət göstərir. Ancaq bununla bərabər yazıçılıq, şeir yazmaq, nəsir yazmaq onunla bərabər bir ömür yaşayır. Naibə xanım sözün həqiqi mənasında öz sözünü demiş, deyən yazarlarımızdandır. Onun son dövrlər o yazdığı müharibə mövzusundakı əsərlərin birincisi Tənha Köç romanı adlanır. Tənha Köç romanı bizim vaxtilə hər birimizə gəlirdi ki, Qərbi Azərbaycandan soydaşlarımızın köçürülməsi və Türkiyədən, başqa-başqa ölkələrdən ermənilərin orada küllü miqdarda ermənilər orada gətirib yerləşdirilməsi və bütün bunları Naibə xanım Tənha Köç romanında qeyd edərək, bu da bizim bir köçlə bağlı olan ağrılarımızı bax bu günümüzə, gələcəyimizə çatdırmalıydı. İkinci isə Zərbə romanı oldu. Zərbə romanı isə Xocalı faciəsindən bəhs edir. Son dövrlər dünyada ən böyük, misli görünməmiş, başımıza gətirən ən böyük faciələrdən biri Xocalı faciəsi. Bəli, erməni vandallarının hər zaman qanımızı içərək, Ruslarla bərabər qanımızı içərək doymayan bu ermənilərin başımıza gətirdiyi, bax, bu müsibətlər Zərbə romanda çox gözəl qələm alır. Üçüncü romanı isə Gülün Yarpıza Dönsün. O isə o taylı, bu taylı Araz ağrılarımız özündə yaşadı. Bu dəvəki romanı isə Gəzən Şəhid. Gəzən Şəhid, bayaq dediyim kimi,
qəhrəman, fədakar qadın kimi yaddaşımıza həkk olan Dilafruz xanımın həm bir tibb bacısı kimi, həm də bir döyüşçü kimi onun həyat yoluna məsəliyir. Əslində, belə deyim ki, Allahın yaratdığı döyüşçülərdən biri, bəlkə də birincisi ilə qadındır. Həvva nənəmizdən almaya bir gənə qalmayan, o cənnət bağında almaya bir gənə qalmayan Həvva nənəmizdən üzvləri hər şeyi ilk görən, ilk düşünən qadındır. Bəzən, bax, bu bəşər evladının qaynaq mənbəyi olan, neçə dahilərin ilham mənbəyi olan bu qadınlar zərfliyi ilə, şükruğu ilə bərabər həm də fədakar, sədaqətli, etibarlı, inanlı olaraq uzun müddət əmək və hərb meydanlarında əksizlərimizlə birgə vuruşurlar, çiğin-çiğinə vuruşurlar. Elə bugün həmin qadının, bax, elə mən elə bilirəm ki, Naibə xanımdır. Çünki bir müdürkün yazdığı bir əsər sözdə deyilir ki, mənə elə gəlir ki, qəhrəmanlarla yazarlar eyni tayfadandır. Həqiqətən də onlar ön cəhədə döyüşür, tarix yaradır, amma arxa cəhədə oturub o qəhrəmanlıq tarixini yazmaq özü də elə bir həqiqətən də qəhrəmanlıqdır. Biz də Məmməd Araz demiş, ölü-ölə yazmırıq, yaza-yaza ölürük. Yaza-yaza biz də şəhid olduk. Bir də biz də ədəbiyyat qarşısında deyirik. Bu mənada Naibə xanım elə biləm ki, bugünkü gün ədəbiyyatımızın qazisidir. Və mən Naibə xanımı bu nasibətən təbrik edirəm. Biz tez-tez gecə darxanda bir də görəm Naibə xanım vaxt bilmir, 12 bilmir, 1 bilmir, 2 bilmir, zəng edir. Darxan məqamında biz dərdləşirik. Onun o ağırların dərdləri mənim çox gözəl görəm və əsərin ilkindən başlayıb ta bitirənə qədər əsər haqqında geniş mövzularımız olur, geniş fikirlərimiz olur. Bu da onun yenə də deyilən fədakarlığıdır, vətənə, xalqına olan məhəbbətidir. Böyük Türk sərgərdəsi Mustafa Kemal Atatürk yazırdı ki, ən böyük insanlar xalqını sevən və mənsub olduğu cəmiyyəti düşünərək xalqının yolunda ölməyi bacaran insanlardır. Məhz o insanlardan biri də elə bizim yazarlarımızdır. Bəli, keçirəm mən əsər haqqında fikirlərimi deməyə. Orada düzdür, bizim kitabı redaktoru Qəşəm Nəcabsana təbii ki, gələcək. Ön sözündə də öz fikirləri deyildi. Amma mənim üçün maraqlı bir məqamlar var, episodlar var o əsərdə. Dilafruz xanımın bir tibb işçisi kimi, tibb bacısı kimi döyüşə atılaraq yaralarımıza yardım etməklə bərabər bir tərk çiğnində tip çantası, bir çiğnində silahı. O silaha sarılaraq o öz sözünü həm yaralara xidmətindən, həm də ki, düşmənə qarşı atdığı ateşini edir. Elə bax, bu nənada onun bir neçə episodlarını yadıma salırım. Əsərdə belə bir yer var. Deməli, milli qəhrəmanımız Şahin Mirzəyevlə onlar gedirlər Afnan Qarın Komitəsinə. Dilafruz xanım qanın içində olur, üstü başı qanlı, elə bilə də keçirlər içəri. Şahin Mirzəyev orada deyir ki, Şirin Mirzəyev. Orada deyir ki, bu xanım kirdi, bu niyə bu şəkildədir, deyir və o bizim qəhrəman xanımlarımızdandır. Necə yəni bu şəkildədir, nəyə görə deyir, siz onu tanımırsınız. O bizim, ola bilsin ki, belə qadın başqa ölkələrdə olsa, ona qızıldan abidə qoyarlar. Amma biz nəyin ki qızıldan, heç palçıdan da belə abidə qoya bilmirik. Bu sözün böyüklüyü yəni, ki, doğrudan da biz Dilafruz xanım kimi və onun simasında qəhrəman qadınlarımızı, bəlkə də orada o qəhrəmanımızın dediyi, komandirin dediyi fikirlər deyir, bəlkə də biz onları görmürük. Amma bugün elə ən böyük ağrımız odur ki, biz onları görmürük, onları əsərlərdə yaşatmağı bacarmırıq və yaxud da onlara abidə qoymağı bacarmırıq. Bax, bu bizim, mən elə gəl ki, biz laqeydliyimizdən, bicanəmizdən irəli gəlir. Mən Dilafruz xanımın ikinci bir orada episodunu yadıma salmaq istəyirəm. Deməli, onlar, Dilafruz xanım deyir ki, deyəsən, Ağdam yolunda olurlar, o körpüdən aşan tankı hazır ki, posta dayanan oğullarınız şəhid olur. Oturun başına, deyir, sür. Deyir, hara sürüm, axı düşmənin üzbəyüz gedirik. Deyir, sənə deyirəm, sür. Sürürlər,
Və bir zaman baxırlar ki, körpüdən aşan tank və böyründə də şəhid oğullarımız. Hə, o meyitləri götürmək üçün Diləfruz xanımın orada o fədakarlığını mən görürəm, o sürücüyə təsəlli verir. Deyir, narahat olma. Rahatlıqla meyitləri qoyurlar maşına və bir də yadına düşür ki, biz buradan xilas olmaq üçün nə eləməliyik? O tez bir ağ bir əski parçasını şəhid qanına buluyur və qırmızı led kimi asır maşının yuxarısından ki, antinasından ki, hansı ki ermənilər bir-birini o qızını qırmızı ledlə tanıyırlar. Bu, onun ağına gəlməsi. İnanın, o əsərdə sağ olsun Naibə xanım, o qədər xırda iştiriklərlə işləyib ki, hər bir əsərin o içərisindəki o qəhrəmanın xırda episodlarında böyük qəhrəmanlıq yolunu üzə çıxartmaq, onu oxucuya çatdırmaq elə özü də bir fədakarlıqdır. Mən o əsəri tamamilə oxuyub qutarandan sonra bir daha Azərbaycanımızın belə bir qadınlarıyla fəxr elədim. Həm yazıcı qadınımızla, həm də qəhrəman döyücü qadınımızla. Yaşasın belə qadınlarımız. Mən xahiş edə bir alqışlayam. Orada bir çox şəhidlərimizin, qazilərimizin adı çəkilir, milli qəhrəmanlarımızın adı çəkilir. Bu da düzdür, hər bir yazıçının fantaziyası olmalıdır. Fantaziyası olmayan yazıçı heç bir əsəri tam oxucuya yaxşı mənada çatdıra bilməz. Naibə xanımın ümumiyyətlə əsərini oxuyanda elə təsəvvür edirsən ki, elə sən də müharibənin içərisindəsən. Yaxud da bu xanım gedib oturub orada başlayır yazma. Siz təsəvvür edin ki, bir anlıq oxuyan oxucu da özünə söz istəyir. Bu da onun peşəkarlığına güvənilir, sənətkarlığına güvənilir. Naibə xanım heç bir əsərində hansısa bir iz qoymayıb ki, kimsə onun orada o tənqidə düş gəlsin, yaxud da ki, onun əsərində nə isə xoşa gəlməyən, qəbul olunmayan bir tərəf olsun. Naibə xanım o dərəcədə o əsəri peşəkarcasına işləyib başa çatırır. Həmən icazənizlə mən istəyirəm ilk öncə, mən üzr istəyirəm, səhətimdə problema görə çox üzr istəyirəm sizdən. İstəyirəm ilk öncə sözü elə bəlkə də bizim qəhrəmanımıza verək. Naibə xanıma verək. Mən çox istəyirəm sizi dinləyək. Bilirsiniz, Allah rəhmət eləsin, şəhidlərimiz öz yollarını, döyüş yollarını gedir, vətən uğrunda canlarını qurban edir. Onların ancaq dərbarı ziyarət edirik. Biz onları tapıb bir kəlmə söz soruşa bilmirik ki, nə oldu, nətən oldu, bu şəhidlik anına qədər sən hansı yolları keçdin? Sadəcə onların dostları, onların sizin kimi tanıdıqları bizlərə məlumat verir. Amma bugün siz bir qazi kimi, bir canlı şəhid kimi bizim yanımızdasınız, sıramızdasınız. Sizi dinləmək mənə elə gəlir, daha xoş olar. Düzdür mü? Buyurun, Diləfruz xanım, söz sizdədir. Salamlayıram. Hamısına can sağlığı. Ki bu günləri, mən çox şad oldum ki bu günləri hamı bir yerə yığıldı. Ən azından bir-birimizi yığıldı. Ən azından qiymətləndi bizi. Karşıda telefonları ama bizim komandirimiz bak, aylarla mühasirədə qalmışıq. Allah rəhmət eləsin. Bizdə yığa. Ruhu şad olsun. Bizim komandirimiz bak, Umutlu da arkadaş olur. Elvan müəllim əvvəldən axlarımızla olur. Firidun müəllim yenə də bizim gözəl döyüşçümüz olur. Mən yenə də deyirəm, Allah yeni qədər rəhmət eləsin. Mən nə deyim, mən istəyərdim ki, mən sözü verim deyim, Tahir bir qardaş da şəhid verdi. Yəni bizim burada elə əskərlərimiz var ki, mən onların qarşısında mən danışa bilmirəm. Çünki mən sözü onlara
verin, qoyun onlar danışsın. Mən öz haqqımda heç nə deyə bilmərəm. Yalnız o gözəl əsgərlərimiz haqqında deyə bilərəm. O şəhid olan qəhrəman oğullarımız haqqında deyə bilərəm. Ona da qoy onlar söyləsin. Yenə də bizim Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onsuz da bizim qazilər gəzən şəhid olmasın. Hamısı gəzən şəhid. Çünki elə vəziyyətdəyik ki, elə heç qazi kimi yox, şəhid kimi. Allah Naibə xanıma da can sağlığı versin. Mən təşəkkür edirəm ona ki, bu günlər bizim qazilərimizi, bizim şəhidlərimizi. Naibə xanım bana məni dəvət eləyəndə ki, sən mən kitab yazar. Mən Naibə xanıma dedim ki, mən tək olmamışam böyükdür. Əgər mənim o qardaşlarımın hamısını yazırsınızsə, mən sizə razılıq verə bilərəm. Amma mən tək olmamışam ki, döyüşdə məni tək yazasınız. Ondan sonra dedi ki, yox, yazacağım, sənin qardaşların da orada olacaq. Ona görə də mən təşəkkür edirəm qardaşlarıma. Onun bu günlərin, bizim qazilərin, bizim şəhidlərin, bizim veteranları o kitabda səsləndirməyi, o kitaba yaddaşa salmalı. O gələcək nəsillərimizə bir armağan kimidir. Qoy gələcək nəsillərimiz görsün ki, belə qarşılarında belə-belə iqidlər məhvudur. Belə iqidlər o torpaq üçün çalışıb, vuruşub, ondan sonra əziyyət çəkib, şəhid olub. Yəni, mən də halal eləyirəm, nə qədər əziyyət çəkmişəm, bütün şəhidlərimizə, yaralılarımıza, hamısına nə qədər əziyyət çəkmişəm, halal-halal xoşlar olsun. Analarının südü kimi halallar olsun. Bax, Axındov Xəqaninin bacısıdır bu, bax, görümdə oturan. O 46 atlının birinin bacısıdır. İndi mən sözü bıraxıram birinci Naibə xanıma, sonra da mən əsgər yoldaşlarıma, komandirlərimə. Çox sağ olun. Çox sağ olun. Sizin orada keçirdiniz. O bir episod da var. Qəfildən bir zənci ilə rast gəlir sizi. Sizi vuran. Və bilirsiniz, istər istəməz vahiməli bir qəribədir. Bu obrazları o qədər gözəl yaradırlar ki, əsərləri nə qədər əsərlər oxumuşu. Vay, baxalım yerindən tapsın, oxusun da o hissəsini. Nə olar məsələ? O fragmentlər oralarından olsun. Orada bir yer var. Deməli, zənci ilə rastlaşır. Bu başlayıb bir anlıq çaşır ki, yəni bu bədheybət bir şəkildə olan bir insan axı görməmiş. Yəni biz belə deyək da, zənci görməmişik. Və dərhal bilmir ki, qaçsın, deyəsən, yarğana hoplanırsınız da, deyəsən, turlanırsınız da oradan, gəlçirsiniz qəbir sandığa doğru və atırsınız amma onu. Yox, mən atmamışım onu, Elbrus adında əsgərimiz var. Amma siz qəbir sandığa qaçıb gizlənəndə oradan təhər. O qəbir sandığa getdi, məni tapmadım, mən keçdim ağacın arxasına, o keçdi qəbir sandıqlara, oradan qəyib yüksək. Orada sizin keçidiniz o ağrı hissəm. Bu vahimələr, valla bilirsiniz, yenə deyirəm, kişilər hər zaman döyüşdə olmağı bacarır, var, qorumları, amma qadın olasan və bir olsun erməni qulduru ya zənci qulduru bizim üçün eyni bir şeydir. Yəni onlar hamımız bilir ki, bu da Naibə xanımın peşəkarlığıdır ki, orada artıq hər bir oxucuya çatdırır ki, yəni ermənilər bilirdik ki, muzlu əsgərlər alıblar. O orada öz yerini tapır, amma həm də bir qadın olaraq o vahimə içərisində qaçmaq, canını qutarmaq, yaxud da ki, keçirdiyi həyəcan, bunlar hər birisi bir qadın zərifliyinin, nə qədər zərif olsaq da, onun bir icidliyidir, bir qəhrəmanlığıdır ki, orada yəni, siz o yolu keçmişsiniz. Mən istəyirəm bizim qazilərimizə sonra söz verəcəm. Gəlin, verilək birinci bizim yazıçılarımıza, bir-iki şairlərimizə söz verək, sonra qazilərimiz. Çünki qazilərimizin fikirləri bizim üçün. Və bizim burada Tahirə xanım İsaq qızı, bizim dəyərli yazıçımız var. O da son dövrlər həqiqətən də müharibə mövzusunda yazan, qazilərimizdən, şəhidlərimizdən yazan yazıçılarımızdan biridir. Mən sevinirəm Tahirə xanımlarla fəxr edirəm ki, onlar hər birisi gördükləri, müşahidə etdikləri və yaxud da eşitdiklərini qələmə alaraq gələcək nəsilləri ötürməyi bacarlar. Tahirə xanım, buyurun, söz sizdədir. Hər kəsi salamlayıram. Sadəcə olaraq kitabımə ilk danışdığım indi oldu. Ona görə çox dərinə gedə bilməyəm. Amma Naibə xanım yaradıcılığı barədə sözümü, fikrimi deyə bilərəm. Yəni kitab haqqında mənim anlayışım yoxdur hələ.
Ona göre hiç ne diye bilmiyorsun. Ama Naybe Hanım yazdığı herhangi bir mevzu olsun, onun mekanına, ne bileyim, tasvirine, elə yanaşır, elə təbiyyat tasvirine, elə güzel yanaşır ki, doğrudan ben onun təbiyyat tasvirlerini qayıt bir varıram, ora gedirəm, ne bilirəm ki, resmdən çəkilir. O elə yarım, elə yazır. Hoşum gəlir Naybe Hanım yaradıcılığından. Yəqin bilirəm ki, o çok büyük ağırlarla yazır. Biraz xəstə olduğuna görə mən izləyə bilmədim, məni üzürü sayısın. Nəysə, mən özüm körəlləm, dura bilmirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Sizin gəlişiniz özü böyük bizim üçün təşəkkür Ve bizim burada klasik yarışçılarımıza Necep Bey Bəzirovun nəvəsi Mehriban Hanım Vəzir iştirak edir. Mənim üçün çok hoş oldu onu gəlmək üçün. Mehriban Hanım Vəzir. Nə gözəl, hoş gəlmişsiniz. Çok sağ olun, çok teşekkür ederim. Naybe Hanım'ı tebrik ederim. Bizim dostluğumuz Ədalət Bey'in, onun büyük kardeşinin, yani biz bir rəqide yoldaşlarıyız, dostluğu ve ondan sonra da yaradıcılığını izleyirəm, dərin hörmətim var. Ve çok maraqlı, tebrik ki, ben de bu kitabla tanış olmamışam, okumamışam, hələ okuyacağım. Ama mövzu, bir diri gözlü bir şəhidim. Hayatını qələmə alması çok mühüm məsələdir, çok ciddi məsələdir. Naybe Hanım hakkında bir iki kəlmə deyim ki, o nənə yazırsa çok gözəl alınır. Məsələn, qəzəllərin oxuyuram, klassikadır, valla dəyər verən olsa Vahidin qadın davamçısıdır bu xanım. Sadəcə biz biraz dəyər verən, qədir bilən toplum deyilik maalesef. Şehirleri birbirinden güzel, her janrda, istəyir hecada olsun, istəyir sərbəst vəzində olsun, çok güzel, çok istedadlı bir xanımdır ve güzel bir mühitin, mütərəqqi, avantgard mühitin Ədalət Bey'in adını çektim. Demokrasiyanı destekleyen, bu ölkədə demokrasiya uğrunda fəaliyyət göstərən bir mühitin yetirməsidir. Çok teşekkür ederim. Ben özüm de kadınlar hakkında çok yazıram. Kadın kahramanlarım var bilirsiniz. Ağabeyim Ağadan tutmuş Gövhər Ağa Cavanşir, Həmidə Xanım Cavanşir. Yani Azerbaycan medeniyetine xidmət edən xanımlar bizim qələmimizin, bizim əsərlərimizin, bizim işlərimizin kahramanı olmalıdırlar. Ve xüsusilə Azərbaycanda vətən savaşının iştirakçıları, bu vətən müharibəsinin davasının iştirakçılarını biz heç zaman unutmamalıyıq. Bir vaxtlar mən televiziyada işləyəndə də 1-ci Qarabağ müharibəsinin qadın qəhrəmanları haqqında silsilə verişlər eləmişdik. Yəni bu fövqəladə bu insan, bu Azərbaycan insanı, bu Azərbaycan qadını fövqəladə bir varlıqdır. Çox qəribə varlıqdır. Qədri qiyməti bilinməyən, nə bilim, dəyəri verilməyən, mübarizəsi, qəhrəmanlığı, öz mükafatını almayan, istər evdə övladları yolunda canını, qanını verdiyi qurbanlar heçə sayılan qəribə bir varlıqdır. Amma onun bir fenomenliyi, onun qeyri-adiliyi Allahdan gələn bir yapıdır, onun yüküdür, mənəvi yüküdür və o yükü şərəflə daşıyır. Mən bu tədbirdə olan bütün qadınlara təşəkkür edirəm. Bilirəm ki, hər bir özlüyündə, öz həyatında bir fədaidir. Başda əsərin qəhrəmanı Diləfruz xanım, eləmi? Diri gözlü şəhid. Yəni, xalqımızın dilində belə bir ifadə var. Bir var şəhidlər, dərgaha yüksələn, siz məndən yaxşı bilirsiniz. Bir də var diri gözlü, gəzən şəhidlər. Biz indi bilmirik bu oturanların arasında neçəsi diri gözlü şəhiddir, onu Allah bilir. Amma bizim də borcumuz o adamların qarşısında bir baş əymək, bir təşəkkür eləmək, bir minnətdarlığımızı bildirmək. Biz evimizdə oturanda siz orada səngərdə olmuşsunuz.
yəni bunu bilmək, görmək, dəfələrlə demək lazımdır. Və bu işi qələmə alan, bunu bu topluma çatdıran, bilirsiniz, yazıçılıq talant, istedad məsələsi deyil, fəhləlikdir. Naibə xanım məndən yaxşı bilir yəqin. Yazıçı fəhlədir. Gündə 10 saat kompüterin qabağında oturub işləmək və vaxt tapanda durub tez orada çay qoymaq, orada biraz yemək pişirmək, orada uşağın paltarını ütüləmək. Gerçəkdən bir fəhləlikdir və bu fəhləliyin özləsindən gözəl gəldiyi üçün mən onu təbrik edirəm. Təşəkkürlərimi öz adımdan bildirirəm. Sağ olun. Özünün istirahətini bilmir, həm dərs deyir, həm uşaqlara tərin tərbiyə öyrədir, həm də ki, əsər yazır. Və bu ikili bir ağrıları, acıları yaşayaraq, çətinləri yaşayaraq ona sinə gəlməklə, amma harada bir ona qarşı diqqət var, harada ona qarşı bir böyük bir belə deyə, fikir ayrılığı var, yoxdur. Bax, ona görə də biz bu yerdə əzab çəkirik ki, bu qədər gecə gündüz çalış, hansı ki, Naibə xanım bu əsəri qutarmamış, o bir əsərə başlayır. Və mənə də zəng gelir, artıq o biri deyil, şəhidimizin anası durur burada. Heç bu əsəri yarıya çatmamışdı, ondan başlamışdı yazmağa. Və ayrı bir romanı başlayır yazmağa. Bax, mən 20 kitab müəllifiyəm və 11 kitab şəhid kitabımdır. Bilirsiniz, biz də yaza-yaza şəhid oluruq. Amma o qədir qiymətə gələndə yaralı yerimə toxunduz. Onu qoyaq qırağa. O mümkün deyil. Özüm necəçiyam. Amma işin poeziyə bəs uçuqdur. Naibə xamilətən təbii çəyirəm. Biraz səhvürdən danışır. Naibə xamilətən təbii çəyirəm. Axar olsun belə bir şəhv olar. Doğrudan da Naibə xam yaradcılıq. Çox dərin yaradcılıqdır. Hər mövzu yazmalı. Yazan işarə yazardı. Mən bunu dəyərləndirirəm. Daha doğrusu, imlincəsin. Ən cürcə yazarlarından bir və növbəni qoyuram üçün Naibə xanım bilirəsin, ən cürcə yazarlardan biridir. Naibə xanımlar arzularını böyütür, Allah can sağlığı versin, yaradcılıq qabiliyyəti daha heç itməsin, daimi belə yaradcılıq qabiliyyətində aid olan kitablar üzə çıxarsın, heyecanlıyam, hazır deyirdim, çıxını üzə də sadayayım. Naibə xanım etən təbii çəyirəm, Allah can sağlığı versin ki, belə ki, dəyərli romanlar, polislər, qəzəllər yazmaqla davamlı olsun. Çox sağ ol, Naibə xanım. Çox sağ ol. İnşallah. Mən inanırım ki, artıq Naibə xanım bir pensiya çıxıb. Hələ pensiya çıxmayana qədər çıxmırsınız, yoxdur, çıxadır, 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 çıxadır. Ona qədər bu qədər əsərləri yazıbsa, indi təsəvvür edin ki, biraz o dərs yükü boşalsa, görür nələr yazacaq. Amma mən inanıram ki, gec olsa Naibə xanım öz qiymətli olacaq. Mən bunu tanıyamıyorum. Və bu da bizim elə, bax, bu mövzu ilə gedirən son dövrlər həqiqətən də müharibə mövzusunda yazan yazıçılarımızdan biri də bizim Dəryar Qılınc imzası ilə yazan Nailə xanım Qılınc var burada. Siz təşəkkür edin ki, onun hekayələri, onun povestləri, romanları, 12 kitab müəllifidir. 12-si də hamısı müharibə mövzusundadır. Buyurun, Nailə xanım, söz sizə verir. Çox sağ olun, məcəllə. Təşəkkür edirəm. Mən Nadə xanımın bir sırlarını tanım. Amma şəxsən tanımada eyləcəyik. Bir adamı ki, qələmini tanıyırsan, o qələm sözünü deyil. Mən elə gəlir ki, Nadə xanım istər şeirdə, istər nəzmdə, nə olur olsun, o öz vətənpərvərliyini, öz ürəyini, hamısını qələmi ilə deyə bilir. Mən onu tanıyıram, ürəyini tanıyıram, yazılarını tanıyıram. Bugün onun yeni kitabı Işıq Üzü görüb, biz onun ışığına toplaşmışıq. Mənə gəlir ki, kitab bıraxmağın sevgi bir başqadır. Bu sevinclərdən fərqlidir. Burada bir yuxar var, burada bir sevinç var, bir nəciblik, bir həssaslık var. Ən xüsusda bu kitab müharibə təmsil edirsə, o gəzən şəhidi, o qadını, hansılar ki, o vətən uğrunda vuruşdular, qanlarını, canlarını verdilər. Öz bizlərin mənliyimizi, kimliyimizi bizə qaytardılar. Bizə vüqar bəxş elədilər. Biz onların qarşısında baş əyirik. Və mən başa düşürəm ki, Naibə xanım bunları hansı hisslərdən yazıb. Çünki mən hər müharibəyə aid kitabımı qutarandan sonra 3 ay xəstə yatmışam. Çünki o hissləri evimdə oturub yaşamışam. Amma onlar nələr yaşadığı
bizlərə məlumdur. Onların qarşısında baş əyirik. Onlar bu dünyaya gətirən anaların əllərindən öpürük. Hər birinə minnətdarlığımızı bildiririk. Və Naibə xanıma dönə-dönə təşəkkür edirəm ki, bizlərə, gələcək nəsillərə öz gözəl qələmi ilə bu ağrı acını öz qəlbinin süzgəcindən keçərək çatdıra bilib. Sizə və bizə çox xoşbəxt ki, çox xoşbəxt ki, biz devrin yazıçılarına nə qədər ki, bu kədəri yaşamaq, bu ağrı acını yaşamaq, onları qələm almaq nəsib oldu. Eyni zamanda qələbə müjdəli əsərlər də yazmaq nəsib oldu. Və arzu edirəm ki, bundan sonra bütün yazarlarınıza və sizə qəlbə müjdəli əsərlər yazmaq nəsib olsun. Bir daha təbrik edirəm və şəhidlərin qarşısında baş əyirəm. Bəbizim burada Naibə xanımın qrup yoldaşıdır. Həm də o da gözəl yazışıdır. Mən niyə yazışıları sizlərə təqdim edirəm? Bu qadınlar bir qəhrəmandılar. Hərəsi bir şəhidlərimiz haqqında, qazilərimiz haqqında, vətənimizin başına gələn, gətirilən bəyalar haqqında yazırlar. Onlar əsr fədakar qadınlardır. Rəna xanım Abdullayeva. Buyurun Rəna xanım, söz sizdədir. Döyə. Çox gözəl yazışınızdır. Nə qədər əsərlərin Buyurun, Rəna xanım, hoş gəlmişsiniz. Təşəkkür edirəm. Özə yer vaxtdan gəlmişsiniz, değil mi? Bəli. Biriniz yüksək danışın. Hər birinizdə xoş gəlmişsiniz. Yüksək danışın. Yəqin ki, bura toplu maşalların hər biri Naibə xanıma yaxın insanlardır. Və mən tam başqa bir aura gözləyirdim burada, ədəbi mühit. Amma burada bizim qarşısında başlayacağımız qazilərimiz var, müharibə iştirakçılarımız var. Bu əsərin personajları var. Və mən hər birinizin qarşısında təkrar baş əyirəm və sizə hər birimiz o qədər borcluyuq ki. Naibə xanım bu əsəri yazarkən biz onunla tez-tez telefon əlaqəsi saxlayırıq. Naibə xanım müəyyən epizodlar, yəni onu paylaşmadı Facebookda bu əsəri. Amma müəyyən epizodları oxuyurdu, bəli, mən bilirdim. Mən görürdüm, o mənə deyirdi ki, mən nə qədər əziyyət çəkirəm, mən nə qədər... Doğrudan da çətindir. Mən də bilirsiniz ki, Polat Həşimov haqqında yazırdım və təəssüf ki, yarım çıxaldı, hətta mətbuatda da çap olunubdur. Mənim səhhətimlə bağlı, bəlkə də elə mən başqa bir əsər yazırdım. Və Polat Həşimov şəhid olanda mən çox özümdən də asılı olmayaraq bir də gördüm ki, yəni mən onun haqqında yazıram. Onun üçün bu qədər ağır bir əməliyyata düşdünüz də? Bəli, mən ağır əməliyyatından bir ildir çıxmışam və 8 gün komada qaldım. Və təbii ki, bu şəhidlər mövzusuda, müharibə mövzusuda orada. Mən Naibəni, yəni tələbə yoldaşımdır mənim. O vaxtdan tanıyıram onun tərbiyəsinə, əxlaqına, istedadına, savadına. Və dost etibarına, vəfasına da yəni yaxından bələd bir insanam, dostam. Eyni zamanda mən bir şey qeyd eləmək istəyirəm. Mən çox sevdiyim xanım Nəcibə Elkin haqqında biraz danışmaq istəyirəm bir neçə kəlimə. Nəcibə xanım kimi mən mərd bir qadına, eyni zamanda cəsarətli bir xanıma rast gəlməmişəm, cəsur bir xanıma, həmişə də qeyd eləyirəm onu, özü bilir və onun haqqında. Və Naibə xanımın müəyyən əsərləri ilə bağlı bir neçə mübahisələr olmuşdu. Cəsarətlə müdafiəyə qalxdı, hətta Naibə xanımın özündən daha çox. Yəni, mən yana dövlətçiliyimizin, dövlətimizin eyni zamanda vətənpərvərlik mövzusunda özü dedi ki, 20 kitabından 10 neçəsi şəhidlərə aiddir və bu bir qəhrəmanlıqdır. Mənə elə gəlir ki, siz də onlarla bərabər hansısa bir mükafatın ən yaxşısına layiqsiniz. Yəni, hər bu mövzusu ilə bağlı. Biz mükafat şey yazmıyoruz. Yox, mən yana hər hansı bir əməli, hər hansı bir işi qiymətləndirmək mənasında onu dedim. Və Naibə xanımın yaradıcılığına gələndə bu 5-ci kitabıdır. Mən yəni 4 ildir bir yəni Naibə xanımınla bağlıdır mənim bu bədii yaradıcılıqla məşğul olmam. Bir dəfə o qızıl gülün yarpaza dönsün hekayə şəklində onu yazmışdı. Mən orada Naibəyə bir irad bildirdim. Kiçik bir irad ki, şeydir, sən şeirdə daha yaxşıdır qələmin. Yaxşı olar ki, ondan davam elətdir. Ayas İmranoğlu bilmirəm. Mən onu bugün burada görmək istəyərdim, yoxdur deyəsən.
O da mənə yazdı ki, orada niyə elə deyirsiniz Rəna xanım? İnsafsızlıq eləyirsiniz. Sonra mesan gəlir mənə yazdı ki, Rəna xanım, yazmaq əlbəttə tənqid eləmək, tənqid deyil o, bir balaca bir iradə. İndi daha asandır, amma bir özünüz bir hekayə yaza bilərsiniz. Mən hiç düşünmədən orada yazdım ki, 2 saatdan sonra səhifəmə baxın, hekayə hazırdır. Ay Allah, indi mən fikirləşirəm ki, 2 saat mən vaxt istəmişəm, amma mən heç bilmirəm hansı mövzuda yazacağım. Mən belə bir fikrim yox idi. Ha, götürdüm, yazdım, 2 saatdan sonra paylaşdım. Təbii ki, bu hekayə də olmadı. Amma bir başlanğıc oldu, elə bil ki, bir əsərə, Qızıl Gül Tikansız olmur əsərlə. Və Naibə xanımla mən nə yaratmışamsa, elə bil ki, biz danışa-danışa, biz yəni Naibə xanımla fikir mübadiləsi apara-apara, onda 2 kitabı var, bir şeirlər kitabı idi. Bir də mən onu oxumamışam, Tənha Köçüş romanı idi. Mən oxumamışam, indi mənə kitabı söz verib ki, gətirəcəm kitablarımı, yəqin ki, gətirir. Gətirməsə də bilmirəm, mən özü göndərəm nə şəkildə olsun. Şeylərindən danışdıq, bəyək bilməm, hansı xanımsa dəqiqə olunca gidiyəsən, sizə xoş görürüm. Hə, o şeyləri əvəzsiz bir, bir də şeydir. Nəcəb Əvəzrovun nəvəsi deyilər. Mehriban xanım, Mehriban xanım. Şeylər haqqında danışdım. Həqiqətən də hansı janrda yazır yazsın, hansı mövzuda yazır yazsın, Naibənin qələmi çiçək qoxuyur. Gülçiçək ətirlidir. Özə şeydir, yəni bir şair, bir yazar, həm də şəhid haqqında yazan yazar, təkcə qələmi ilə yazır, həm də ürəyi ilə yazır, ürəyinin odu ilə yazır, ateşi ilə yazır. Mən Diləfruz xanım haqqında çoxlu videolara baxmışam, onun söhbətlərinə qulaq asmışam. Yəni mənə o zaman Polat Həşimov haqqında yazanda çox lazım olurdu belə şeylərə qulaq asmaq. Və mən həqiqətən də belə böyük ürək lazımdır, güc lazımdır, qüvvə lazımdır. İnsan özündə o potensialı hiss eləməlidir ki, müharibə mövzusunda, şəhid mövzusunda, qazi mövzusunda. Hələ görün, bu gəzən şəhid ifadəsində həm şəhid var, həm qazi var. İkisinin obrazını birləşdirib yazmaq çox böyük bir qəhrəmanlıq tələb eləyir və o qəhrəmanlığın öhdəsindən gəldi. Naibə xanım, bugün 5-ci kitabının təqdimatına yığışmışıq. Onu ürəkdən təbrik eləyirəm. Daha yeni yaradıcılıq uğurları arzulayıram. Biz demək olar ki, yaşıdıq, tələbə yoldaşıyıq, həm də yaxşı rəfiqəyik, dostuq, etibarlı. Və arzu eləyirəm ki, mənim həm də bu ədəbi aurada ilk yəni görüşümdür sizlərlə. Hər kəsinə çox şad oldum ki, burada bizim həbsçilərimiz də var. Bəlkə indi Polat Həşimovla bir yerdə olanlar da var. Mənim yazıç əsərinin bitirməsinə, tamamlanmasına mənə yardım edəcək insanlar da var burada. Və hər kəsə bir daha aydın səma arzulayıram. Bir dəfə bizi... Demək olar ki, arxa plana keçdik, unudulduk. Ümumiyyətlə unudulduk. Ümumiyyətlə mən deyim ki, şəhidlərimiz, Qarabağ qazilərimiz, ümumiyyətlə... Demək olar ki, dövlət tərəfindən tam dəyərincə qiymətləndirilir. Bunu yəqin ki, siz də təsdiq edəyərsiniz ki, bu belədir. Məsələn, indiyə qədər bir 60-a yaxın qazilərinizin intihar eləməsi nə deməkdir? Böyük faciədir. Böyük faciədir. Şəhidlərimizin, məsələn, tutaq ki, ev şəraitinə gedirsən, baxırsan, nə vəziyyətlərdir? Bunu əslində dövlətiniz gələk nəzarət altında saxlasın, baxsın, maraqlansın və mən bu yazıçımıza, Naibə xanıma çox ürəkdən təşəkkür edirəm ki, belə bir kitabı ərsiyə gətiribdir və heç olmazsa, amma bu kitabın təqdimatı belə olmamalıydı. Bu kitabın təqdimatı dövlət səviyyəsində olmalıdır. Təəssüf ki, çox təəssüf edirəm ki, Yalçılar İttifadında, Yalçılar Birliyində oturanlar nə işlə məşğuldurlar bilmirəm. Belə yalçılarıdır. Mən sözün açığı bu kitabına verəkləyən kimi eləm ki, öz həyatım gəldi mənim qarşıma. Sözün açığı. Oradan buradan verəklərdim, okudum, özüm öyle bu. Böyle mənim hakkında yazdım, demək olar ki. Diləfruz xanım da demək olar ki, bizim eləm ki, komandamızda olan şəfqət bacılarına gələn birisi idi. Yəni,
Diyar Rus Hanım ve bu kitabın ünlü personajları yalnız ele bu komandalar için değildir. Bütün ele her yerde biri olubdur. Ve Naiba Hanım ümumiləşdirilmiş ele bir suret yaradıbdır, ele bir personajlar yaradı ki, ben ele bildim ki, bu Allah'a kitabı eləm ki, indi oxuyup tutarmışam. Təsəvvür edin. Oradan buradan okuyandı, gördüm ki, bu Diyar Rus Hanım, bak, aha, benim Nicar bacım. Orada elim ki, Diyar Rus Hanım, Nicar bacım. Nicar bacı da bizim batalyonda olan Şefkat bacısıydı. Ben Qubadlı, Laçın, Zəncilan bölgəsində döyüşdürmüşüm. Orada da, yani ümumi personajlar, bak, elədi ki, herkes kim hansı qazi bunu oxsa, elə biləcək ki, öz həyatını. Mən sizə bir daha təşəkkür edirəm və arzu edirəm ki, dövlət tərəfindən, bak, belə böyük yazıcılar, bak, mən bunu böyük yazıcılar adlandırdım. Çünki gələcəkdə bizim nəvələrimiz, nəticələrimiz, heç olmasa bilsinlər ki, belə bir insanları unutdu bu dünyada. Özünü vətən uğrunda qurban verməyə hazır olan insanlar olub, qadınlarımız olub, kişilərimiz olubdur, qazilərimiz olub, şəhidlərimiz olubdur. Ona görə də mən sizə bir daha təşəkkür edirəm. Əllərinizdən öpürəm. Sağ olun, Allah kömək olsun sizə. Çox sağ olun. Və yazar əlləriniz həmişə bu belə möhkəm olsun. Muharrem müəllim, mən yazıcıdan, şairdən çox müəllimə kimi tanıyırdım. Bizim rayonundan en imkan edilen mesleğinin tüm cünsünün arası gelen uşağına aparırlar, malum elma olarak ders geçirdi. Bizim şahsen bir nefer doğumun uşağına hazırlayıp bir imtihandan girmişler dostlar. Sonradan da bu Facebook'ta dostlaştık, Facebook'ta. Her kim yazarlar, ben platform kurduğum ne yığınızı bilmirəm. Neyse indi gire, akşam bölgesin bildiği. Orada Narif Hanım'la görüştüm. Benim Şirvan'dan sürdüm, ben sizi tanıyorum. Onun telefon numarasını aldım, bu adamla əlaqə saxladı, dostlaşdı, az qardaş gibi. Sonra ben evvel şeye geldim, qəzəl mən 7. sınıfda çalışmışam bir yazamam. Mən şəxsən burada okulama heç bir yanı şahit görürüm. Mən həkim babayam. Mən babam Mirza Baxış Naviyyəm, klasik şehir mühendislərindən biri dişlamaqlıyım. O şehir var, Mahmud, Aya Rəncbər, Aya Mərdi yeganə, Daha bir rəncidə olub gəlmə fəhanə. Xalik sizi rəncbər bəyə adırdır bəyə xanə. At olmasa heç inzimə insan da boşarlar. Bu ona etdi. Həmin bu bəyə, bu İncə Sənət Muzeyində divarda şəkil çəkilir, bir nəfər köşü çəkir, köşü simir. Bu özü də Xorasan köşündə mənə yardımda Navari kəndində həmin o köşün qalaları var idi. Dördün sizi Navari oturacağım, özü Asqabda yaşayacağım. Neyse, sonra Naiba müəllimə mən qəzəllərinin başına baxmam ki, bazı bunların üstündə işlərlə paylaşım da. Bu da məsul oldu, poeziyada öyrənməlim oldu. Naiba müəllimə sonra bazı qəşəng bir şey danışdı, epizod danışdı. Zənci görməyən orada. Mən 42 yaşımda, 93-cü ildə könüllü ərzə yazdım. Zənci bir gün azqabı çatsında oldu. Üç dəfədə oldu. Sonra bizə atdılar şeyə, mən zəngiyyəni tipi xidmət fərəzi Çavuş Rəhmət Yurustamov zəng elədi ki, bəs sizin çatısı qaytarır, polka qaytarır az qabıl. Dedim, mən cəhbəyə gedilmək görə girmişəm orduya. Bir onda səhər keçirdim, bir zərb polka. Ola mən gedim Xındırstanda, Şaban oydu, 36-da 50 haldan polka. Yolda qalar. Bir gündə orada sonra naharınızı sarıcalar, dedim, qardaş, mən bura yumurta çöyə yemək gəlməmişəm, döyüşməyə gəlmişəm. Mən atlar Seyiddiyə, birinci döyüşümüz oradan başladı, Seyiddi, qalayısı var. Zanyata kəndini boşaltdı, Gülyatağını boşaltdı. Çox çəkildi qalar. Zanyatağla Gülyatağın arasında 7 nəfər idi. Gördük erməni səhv danışırlar. Nəsə, biz qarı kuruda aldıq. O 17 nəfərin hamısını özəldi biz 7 nəfər. Sonra Qırmızı Xat Səhmətə demişlər ki, onların cibindən sənədlərini götürün. Bax, onun əmrədi, yazın verilməcək ki, kim nəfər, ya qasır götürsün. 17 nəfər sənədi götürdük, onlar 14-ü kim olsa yaşadır. Bizim müsəlman seçən qardaşlarımız, ermənilər tərəfindən bizə qarşı görüşürlər. Mən bunu gözümlə görmüşəm, məsələn, başı kəsilmiş, başqa-başqa təhqir olmuş meyitlər görmüşəm mən. Qudalına parisinin çalışmışlar onları.
Sözünü sözünüz anlamadığınızı tercüme gelmemişsem. Madem ben özel bir sürü güzel yazdım. Okumamışam. Onu da bilirim ki ben başkan okumamış bir elbik eşi tasvir edeyim. Hansı bazı yedi çok tercihli yaşı tasvir edeyim. Şimdi şeylerini demedim, şeylerini okuyorum. Hala biriniz de fethi bir roman okuyorsan. İmkanın ne kadar imanlarını okuyorum. Allah hamıza uzun ömür versin. Sağlam sana sağlığı. Her bir şey benim elbislerde görüşürüz. İller önce Erfet Esmer sağlığında miting faaliyeti matadılarında Erfet Esmer söz verdiler. Erfet Esmer de kimdi onu demeye ihtiyaç yoktu. Özel bir düzen olmuş bir insandı. Bu gayetli bir söz dedi ki, ben öz payımla bir nefer verden danışmalar. Çünkü onun benden çok danışma hakkı var. Ben düşündüm bu kimdi ki Erfet Esmer'e çok danışma hakkı var. O maşallah modası getirdi diye. Bir maşallah modası danışmadı, dövüşlü danışmadı. O yüzden ben danışmak isterim. Sadece tebrik ediyorum. Gazi'ye dinlemek istiyorum. Bir gün daha da arkadaşlar daha çok. Çok sağ olun, çok teşekkür ederim. Bugün bu güzel ortamda doğrudan da bizim hamurumuz, hamurumuzun üzerinden olan sözler damlıyor. Yani bunlar ekseriyat hamurumuza ait olan bir şey. Hiç olmasa özümüz değer versek, bence sonradan yani ki yaxşı olacak. Naibə Hanım öz əsərləriyle, şehirleriyle, romanlarıyla doğrudan da hamına mühəbbətini qazanmış bir şair ve yazıcıdır. Bugünkü əsəri de doğrudan da ədəbiyyətə həbb olunan bir məncə. Bir əsərdir. Çünkü bu ədəbiyyətə həbb olunan, əməliyle həbb olunan bu qəhrəmanımız zaman zaman artık öz zamanına sığmayacak. Zaman zaman dövür dövür öz tarihinde yaşayacak ve yaşatacak. Ben sizin hakkınızda bir neçə müsahibələri de kulağa açmışam. Doğrudan da size o kadar yüksek değer vermem ki ve Udri kardeşlerime de Gazi kardeşlerime de. İnanın ki biz sizleri dərk eləmədiyimizden size layık olan değer verebiliriz. Çok insanlar vətənpərvərlik deyilən şey, insanpərvərlik deyilən bir məbul onların insanların qəlbində yoxdur. Onlar necə duya bilərlər sizləri? Bugün Naibə xanıma çok təşəkkür edirəm ki, sizə dəyər verib, belə bir gözəl əsər yaradıqdır. Həm Naibə xanım üçün, həm sizin üçün doğrudan gözəl bir ərmağandır. Çok təşəkkür edirəm, əllərinizdən öpürəm, şəhid analarımızın əllərindən öpürəm. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizi rəhmət eləsin. Neçə 30 illik alın qaramızı doğrudan da sildilər. İnşallah ki, bu gündə onlar öz şücayətlərini göstərirlər. Və biz həmişə həyatımız boyu onlara borcluyuq. Bugünkü bu əsər gələcək nəsillərimizə çatmağı bizim üçün ən böyük bir işdir. Çok teşekkür ederim Naibə xanım. Ellerinizden öpürəm, sizin ellerinizden öpürəm. Allah hamınızı var eləsin. Sağ olun, çok sağ olun. Heç bir təbib Naibə bacının yazdığı şeyləri əvəz edə bilmir. O şeyləri oxarsan insan bir mənəvi rahatlıq tapır. Və mən Naibə bacımızı ancaq şeyr ustaz kimi tanımışam. Nəsr əsərlərdən xəbərim olmayıb. İnanıram ki, indi nəsrlə yazdığı bu əsər də heç də şeyrlərdən geri qalmayacaq. Ona da təşəkkür edəyim ki, Naibə bacım ən nəhayət Qarabağ müharibə iştirakçılarının, müharibə veteranlarının, qazilərimizin, Dilafruz bacımızın, deməli, bütün fəaliyyətini nəzərə alıb, belə bir əsər yaratmışdır. Ona da dərindən təşəkkür edirəm hər birinizə, müharibə veteranlarını yada salan, ondan sonra bizləri yada salan hər bir xanım bacılarımıza mən təşəkkür edirəm. Və ümid edirəm ki, Naibə bacım layiq olduğu dəyəri almayın. Amma vaxt gələcək, xalq ona layiq olduğu dəyəri verəcək. Heç kimdən geri qalmayan, heç bir fəxri adam, mən sağ üçün yazmışdım, şeir oxuyandan sonra. Heç bir fəxri adam layiq görülməsələ, heç bir fəxri adam olmasələ, ancaq zaman gələcək, o layiq olduğu xalq şairlərindən üstün adı da alacaq, Naibə bacım. Təşəkkür edirəm. İnsanlar ne kadar ki klasiklerimiz ne yaşıyor, ona göre ki onlar büyük tarih yaşadı.
yaratdılar. Və Naibə xanım da o ölmək yaşlarında olacaq. Ordumaz yaşlarında olacaq. Burası həm əmir. Və burada bizim çox hörmətli qazimiz Bayramov Erman Fərmanov da var. Buyurun, Erman mənim, söz sizdən. Hər birinizi ürəkdən salamlayıram. Mənim üçün bugün ömrümə, günümə yazılacaq bir gündür. Bugün belə adlandırardım. Yazıçıların yanında belə payetik danışmaq lazım. Mənə yetməz. Qılınç ilə və qələmin birliyi günüdür. Naibə xanımın əlində qələm, Lavruz xanımın əlində qılınç. Qılınç ilə qələmin birliyindən yaranan böyük bir roman, böyük bir həyat hikayəsinin işığına yığışmışım. Əvvəlan deyim ki, 1991-ci ildə Respublikamızda ilk özünü müdafiə batalyanı yaradı. İlk, rəsmi olaraq. Şirin Polkovnik Leytinant Milli Qəhrəman Şirin Mirzəyevin başçılığı altında ordu yarandı. Yoxdan bir, var edən bir ordu yarandı. Və o ordunun qaranquşlarından biri, ilklərindən biri Dilafruz xanım oldu. Bugün çox şadam ki, Firuzun bəy də burada bizim döyüş yoldaşımız iştirak edir, qazi qardaşlarını iştirak edir. Çox danışmaq olaraq, vaxtımız çox getdi. Amma mən bir şey deyim ki, vətən o vaxt vətən olur ki, onu qanınla yoğurursan. Torpaq o vaxt torpaq olur ki, qanla yoğurur, vətən olur. Torpağı suyla yoğuranda o palçıyır. Dilafruz xanım torpağımızı qanı ilə yoğurulmuş qəhrəmanlardan. Torpağımızı vətən edən qəhrəmanlardan. Özdə qadın qəhrəmanlardan, az-az təsadüf edilən qadın qəhrəmanlardan. Və Dilafruz haqqında yazma, Şirin Mirzəyev haqqında yazma. Sanki bizə böyük bir ruh verir. Biz ora yazmadık ki, birinci Qarabağ müharibəsi, ikinci. Biz yazdıq ora ki, biz filankəsi və Mirzəyevçi. Və bu adla da fəxr edir. Bu günlərinə Azərbaycanın milli qəhrəmanı Şirin Mirzəyevin adını daşıyan Mirzəyevçilər vətənin qarış-qarış müdafiəsində rolu olan, məsləki olan və ilklərdən biri olan bir batalyonun haqqında mən bərəklədim, burada yazıldı. Naibə xanıma sonsuz minnətdarlığımı bildirirəm. Qələmi iti olsun. Dilafruz bacımın öyrənənlərin də əlində qılıncı iti olsun. Və qələm və qılınc birləşəndə vətən həmişə azad olar. Hər birinizə təşəkkür edirəm. Vətənimdə əllərimin həsrəti, gözlərimdə ayrılığın dəhşəti, sənsən mənim ürəyimin taqəti, sənsiz deyib danışmaram mən vətən, sən gəlməsən mən özümə gəlmərəm. Nə yaxşı ki, vətən gəldi, biz özümüzə gəldik. Və ordu yarandım deyəndə, o zaman bizim dövlətimiz yoxdu, yəni biləsiniz. O vaxt dövlət Azərbaycan ordusunu Şirin Mirzəyevin rəhbəri ilə buradakı komandirlərimiz, hörmətli komandirlərimiz yaradanda Azərbaycan dövləti adında olan bir SSR-dən qalma vasal bir Azərbaycan Sovet Sosial Respublikasının rəhbərliyi var idi. Həmin rəhbərlik də ordunun yaranmamasından ötəri çox böyük dirəniş qoymuşdu ortaya. Yəni, bunu belə yardımda çox adam köhnə nəslinin, o nəslinin insanları hamısı bilirlər bunu. Və məhz həmin dövrlərdə ordunu sırf xalqın ən qeyrətli oğlanlarının çiyini üzərindən, fədakarlığı üzərindən oldu ya. Və həmin orduya həmin günlər getməyin özü bir cəsarət tələb. Çünki ilk dəfə postlar qurulanda qarşıdan Erməniyə qarşı arxadan Azərbaycan Sovet polislərindən ortada gəzən Rus devriyyəçilərindən fövqəladə Rus komendantlarından qorunmaq lazımdır. Heylə-heylə Azərbaycan xalqı bu dövləti qurdu. Torpaqları qorudu. Əslində, bugün aparılan təhlillər göstərir ki, Azərbaycan xalqının imkanlarında olub, Azərbaycan xalqı qədər böyük qəhrəmanlıq ortaya qoyan heç bir xalq yoxdur. Yəni, müqayisəli təhlillər burada bax, məhduddur, o barədə mən danışmaq istəmirəm, amma bir müqayisəli təhlil eləsək, bugün dünya kiçikləşib, dünyanın hər yerində gedən müharibələri görür. Kimlər kimlərlə hansı cürə mücadilə verir. Azərbaycan xalqı heç bir imkanları, heç bir sursatı, heç bir arxası dayağı olmayan dünya dövlətləri arasında bir
ve karşısında da Rusya kimi. Ermənistanın arkasında duran büyük bir Rus ordusunun ve bizden neçə il qabaq artık silahlanmaya başlayan hazır ermeni ordularına karşı sırf könüllülerin, yine deyelim, bizim vatanın yarananda uzun müddet heç bir silahımız olmuyor. Heç bir sursatımız, paltarımız olmuyor, ayakkabımız olmuyor. Məhz həmin günlerde bu ordunu yaradan insanlar özünü irəli atıb ve onlardan biri de, birincilerden biri de Dilafruz xan. Evde üç uşağını qoyub müharibəyə atılan bir kadın elə həmin gün tam milli qəhrəman. Həmin gün. Yani ondan sonra nə eləyəcək, nə nail olacaq, necə işler görəcək, onların hamısı ikinci dərəcəli məsələ. Amma elə əvvəlində, bax o addımı attı ha. Üç uşağı evde büyünləri bırakıp qoysunun dar gününə qaçmayan, qaça bilməyən insanlar var. Haqlıdırlar. Üç uşağı necə bıraksın ki? Ama üç uşağı bırakıp aylarla evinden çıkıp gedən belə xanımlarımız çok olubdur. Rus kimi çok xanımlarımız olubdur. Və həmin an o qəhrəmanlığın peçatını buldu, möhürünü buldu. Ama ondan sonra Dilavruz, mən deyə bilərəm ki, biz Dilavruzla bir taborda, mən Dilavruzla bir yerdə vuruşduğuma görə fəxr edirəm, inanırsınız mı? O qədər böyük döyüş oldu. O təkcə tibb bacısı olmayıb. Yəni, bugün şəfqat bacıları müharibədə çox oldu. Onların hamısı büyük təqdirə, büyük qəhrəmanlıqlara, büyük ləyaqətlə anılmağa haqları var. Amma mən deyirəm ki, onların içərisində ən böyük sözü nəsil mənasında güllə qarşısında gedib əskərlərimizin xidmətində ən cəsarətlə duranlardan biri Dilavruz xan. Komandir burada qeyd elədi, o bir yaralı sarıyarkən yaralandı. Bilirsiniz mi ne demektir? Güllənin altına gidip orada bir yaralı sarmak. O inanın ki burada danışmak ona asan. Burada onu demek çok asan. Ama o yerin təsvirini, o yerin gözünün, o hadisənin gözünün qabağına getirir. Orada olan vaxt, inanın ki o momentdə çox kişiler olur ki ona cəsarəti çatır. Hətta o kişiler ki artık müharibədədirlər. Hayır, sadece gedib astanovkada duruş get güllə qabağına deyil mi? Müharibədə əli silahlı kişiler var ki, o moment tereddüt edilir, ama Dilavruz tereddüt edilmir. Muharibəyə gedən xanımlar, ümumiyyətlə Azərbaycanda muharibəyə gedən xanımlar, hər biri muharibəyə gedərkən özlərini muharibədən sonra kəyətlərin üzərindən bir qara xət çəkən xanımlar. Vətən, torpaq. Çünki onların həyatları, mən onların çoxunu tanım. Bugün demiyorlar ki, hamısından əlaqam. Ama onlar muharibəyə getdiklərinə görə muharibədən sonra kəyətləri heç də xoş olmaz. Yani ben bu şeyler içerisine girmek istemiyorum. Demek ki o insanlar Azerbaycan için, vatan için təkcə gidip orada sağlamlıklarını vermediler. Təkcə hayatlarını riske atmadılar. Güllə qabağına gitmediler. Onlar ondan sonraki hayatlarının bütün sistemini değiştirdiler. Ve ağırlaştırdılar özleri için. Allah hamısını korusun. Allah Azerbaycan ordusunda hizmet edilen bütün kadınları, o cümleden Dilavruz xanıma, özü nümayəndələr eləsin. Dilavruz xanım müharibədən sonra çox ağır dövrlər keçirdi. Mən o vaxtların şahidiyəm. Çox çətin həyat tərzi keçirdi. Bugün Allaha şükür Dilavruz xanımın övladları, nəvələri, hətta nəticəsi var. Eyniyyəldi kirada qaldı. Amma bugün də o çətin həyatı davam edir. Bilirsiniz ki. Dilavruz xanım, Allah sizi qorusun. Allah sizin kimi qəhrəmanlar mübarizə edir. Dostuyuq. Oradan bütün şeylərimizi, qəzəllərimizi oxumuşam. Ancaq nə isə bu kitab haqqında heç vaxt mənə rast gəlməyib, bu kitab haqqında heç bir məlumatım yoxdur. Ona görə də üzrlü sayın ki, bu kitab haqqında heç nə deyə bilməyəcəm. Ancaq bugünkü məclisdə mənə ən çox xoş gələn əsərin qəhrəmanı ilə üzbəyüz oturub söhbət eləmək. Eyni zamanda orada iştirak etdiyimiz qardaşlarımızla biz həmişə fəxr eləmişik. Onlarla oturup bir məclisdə söhbət eləmək bana daha xoş oldu. Mən özüm 44 günü Sədası adlı kitabın müəllifiyəm. Polat Həşimov haqqında poema yazmışam. Və bu poemada biz əslən Tovuz rayonundan olduğum üçün onlar o Tovuz bölgəsində olan döyüşlərdə həlak olublar. Ən çox o zonada hadisələrin şahidi olmuşam. Ona görə də onları çalışmışam, lap yaxından qələmə alam və almışam bacardığım qədər də, yəqin onun da oxuyan oxucular bilə. Ancaq ki, düzdür, hamımız evdə oturub biz yazıçılar, şairlər, onlar haqqında əsərləri yazırıq. Nə qədər çətin də olsa, nə qədər həyəcan da çəksək, ancaq onların orada çəkdiyi çətinliklərlə, onların orada qarşılaşdığı hadisələrlə bizim evdə qələmə almağımız heç vaxt bir deyil.
Mən özüm düz bak qulaq asanda özümün pusat ətim düz biz oldu ki, xanım orada niyə qəndən üzbəyiz gəlibdi. Onu belə qulaq asmaq mənə çox çətin gəldi. Orada onun o səhnəsi gözümün qabağında canlandı. Biz də yazanda düzdür bu səhnələri yaşayırıq. Amma qələmə alırıq, çalışırıq ki, biz də öz bacardığımız qədər bu qəhrəmanlarımızı öz əsərlərimizdə yaşadaq və gələcək nəsillərə çatdıraq. Mən bütün Naibə xanımın timsalında bütün yazarlara təşəkkür edirəm ki, bütün bu, bu qəhrəmanlıqları gələcək nəsillərə çatdırır. Eyni zamanda mən şəhid analarının qarşısında baş əyirəm, şəhid atalarının başında, qarşısında baş əyirəm. Və bütün qazilərimizə can sağlığı arzu edirəm ki, biz onların sayəsində bugünkü gün buradayıq. Ona görə də çox təşəkkür edirəm sizə, Naibə xanım. Mən bu, əsl bu qəhrəmanlarla bir yerdə oturmağım mənim özümə bir fəxrdir. Çox sağ olun, sizə yaradıcılığınızdan nailiyyətlər arzu edirəm. İnşallah kitabınızı, şeirlərinizi oxuduğum kimi sevə-sevə oxuyacağım. Söz. Heyecana varlığım edəsin, ağaçım. Mən sizin çox ağırlı danışım. Ay, beş ev lazım olub, bir hesaba qalıb. O da öz istədiyinə hər bir getmişdi. İstədiyinlə də döyüş bölgəsində xidmət edib. Baş leytinat olurlar, qərargah rəisi idi. Yəni, mən oğlumla fəxr edirəm. Çətin də olsa, yarası bağlanmasa da, mənim bir sözüm var, mənim yaram sağalmayan yaradır. Evlad yarası, Allah heç kəsə qismət eləməsin. Bağlamayan yaradı, çünki o yaranın dərmanı yoxdur. Bizi yaşadan isə sizlərin bizə diqqətidir. Və mən Naibə xanımla danışanda rahatlıq tapıram. Elə bilirəm, yaşayıram da, çünki mən Həsən ağanın anası kimi onun həyatını təzədən yaşayıram. İndi inşallah Naibə xanıma oğullar arzu edirəm, ömür, can sağlığı arzu edirəm ki, inşallah mənim oğlum üçün tək demirəm, bütün şəhidlərin, haqqında yazılar olsun, çünki biz mənlə qıdalanırıq. Mən şəxsən bir ana kimi mənə həyatda heç bir şey maraqlı deyil, mənim oğluma verilən qiymət maraqlıdır. Mənə onun, mənlə yanımda olmaq mənə qiymətlidir, hər şeydən qiymətlidir. Naibə xanıma bu işdə uğurlar arzulayıram, yazarları çox olsun, axarlı olsun, o gün olsun mənim oğlumun haqqında yazılan kitabın təqdimatında görüşək. Allah'ın oğuzları çox şanlılar var. Özə geçtiğimiz texnikadan çox. Bizim taborumuz hücumə keçəndə ermənilər hakim sanırdı. Şirin Mirzəyevin baş kəsənləri gəlirdi. Onlar bizə Qalavarezl Mirzoyev idi. Yəni burada komandirlərimiz təşkilər, burada İlman Məlim, arkada tarifim etnik. Burada həqiqətən elə insanlar var ki, rəhman. Onlar hər biri sözün əsmələsində birinə, hər birinə bir belə bir əsər yazdılar və film çəkir. Yəni o vaxtı elə bir tabor yaratmaq çox böyük qəhrəmanı, çox sağ olun. Onda bax, o Şirin Mirzəyevin baş kəsənlərinə də o meydanda tip xidməti göstərən ən qəhrəman insanlardan biri deyil, deyil, deyil. Çox sağ olun, mən təşəkkür edirəm və çıxışımda, yəni bunu da vurgulamaq istəyirəm ki, aslanın erkək kişisi olmaz. Əgər bir insanın qəlbində vətən sevgisi varsa, o qorxu bilməyəcək, istər qadın olsun, istər kişi olsun. Bir vətəni sevə-sevə vətəndaş olaq, qopan qayasından düşən daş olaq, öz şiirimləndir. Mənəm də şairə, publisist yazar, bugün qeyri hükumət təşkilatında çalışmama baxmayaraq, ard-arda şiirlərim də silsilə şəkilində sosial şəbəkələr vasitəsilə və sonuncu kitabım üzərində çalışıram. Və nəyi demək istəyirəm? Demək istəyirəm ki, insan kim olursa olsun, əgər o insanı Allah Taala işıqlı yaradıbsa, hər kəs onun işıqına toplaşacaq. Dilafruz xanım da işıqlı insandır. Siz qazilərimiz də işıqlı insanlarsınız. Və Dilafruz xanımın və sizin qəhrəmanlıqlarınızı qələmə alan elə bizim dəyərli yazarımız Naibə xanım da işıqlı bir insandır. Biz bugün onun işığına toplaşmışıq. Onun qələminin ucundan vərəqlərə süzülən bir əsərlərinin tamaşasına toplaşmışıq. Təbii ki, əsərləri ard-arda gəldi. Mən onun bundan əvvəlki kitab təqdimatında da iştirak etmişəm. Və demək istəyirəm ki, vətəni sevmək, vətənə xidmət etmək hər birimizin borcudur. Kimliyindən asılı olmayaraq, peşəsindən, vəzifəsindən asılı olmayaraq. Çünki bu bizim mənəviyyatımızdır. Vətən hər birimizin vətənidir. Bəyən 44 günlük haqq savaşında bizim yüzlərlə, minlərlə oğullarımız vəzifədəydi. Vəzifəsinə görə getdi vətənə xidmət elədi. Xeyr, onlar vətənə olan sevgisini öz qəhrəmanlığı ilə sübut etdilər.
Və Naibə xanımın kitabının son cümləsini mənə çox cəlb elədi. O yazır ki, nə qədər ki qəlbi vətən eşqi ilə döyünən övladlarımız var, o torpaqlar düşmənə qismət olmayacaq. Bu tamamilə haqlı bir fikirdir və mən bu fikri istəyirəm, gəlin, ürək dolu salmışlar. Əvvəlində yoldaşlar danışdı. Bir növ axıra yaxın söz demək mən daha çox tədbirə layiq sayıram. Çünki hamının fikrini dinləyirsən, sonra yekunda fikir söyləyirsən. Burada qazi qardaşlarımız Firudin bəy danışdı. Biz, demək, Dilafruz xanımla eyni batalyonda olmasaq da, başqa-başqa batalyonduyduq, ancaq Ağdamda vuruşurduq. Bir-birimizdən təbii ki, məlumatımız var idi. Şəxsən mən 88-dən mübarizə meydanına atılmışam. Belə bir amalım var idi ki, vətən anadır. Ananın övladının isə qızı oğlu olmur. Bir halda ki, anamız təhlükədədir, qız da, oğul da öz anasını müdafiə eləməlidir. Biz də o dövrdə bu ideyla yaşadıq, bu amalla yaşadıq. Gənc qızlarımız gəlinlik düşünmədi, hərbi forma geyinmək düşündü, vətənin müdafiəsini düşündü. Gənc oğlanlarımız arzularını bir kənara atdı, təhsillərini yarımçıq qoydu, vətəni müdafiəsinə qalxdı. İlk öncə vətən dedik hər birimiz. Mən əslən Qarabağlıyam, bir Qarabağlı olaraq o dövrdə nələr yaşamışıq bilirəm. Öz yaxınlarım və Qarabağ cəmatının nələr yaşadığını bilirəm. Hər dəfə də o dövrə qayıdanda inandırım sizi ki, mən gedib bir ay özümə gələ bilmirəm. Şəhidlər xiyabanına gedəndə bir ay özümə gələ bilmirəm. Çünki mən qazi olaraq həm də ikinci qrup əliləm, yəni sağlamlığımı vətən uğrunda qurban vermişəm, yarımcanam. Buna baxmayaraq mən bu gündə azadlıq mübarizəsindəyəm. Hər bir zaman vətənimin, xalqımı müdafiə etməyə hazıram. Bizim qazi xanımımız, Dilafruz xanım haqqında yazılan əsər, Naibə xanımın qələmə aldığı əsər təkcə Dilafruz xanım haqqında deyil, bütün qazilərimiz haqqında yazılıbdır. Mən onu bütün qazilərimizin adına şamil edirəm. Çox sağ olun, Naibə xanım, var olun. Siz zaten ailəliksən, bu vətənin, bu millətin keşiyində duran bir ailəsiniz. Qaldı ki, onu da çatdırmaq istəyirəm auditoriyanın diqqətinə ki, mənim əzizlərim, hələ biz tam qələbə əldə etməmişik. Yarımçıq qələbə əldə etmişik. Bir dövlətin ki, qazisi intihar edir, o dövlətin hakimiyyəti istefa verməlidir. Bir dövlətdə ki, tərtər faciəsi baş verir, hərbiçilərimizin başına hər cür oyun açılır, o hakimiyyət istefa verməlidir. Məmurun, hansı məmurun soy kökündə erməni varsa, o məmur həmən istefa verməlidir. Mən o şairlərə, o yazarlara çox sağ ol deyirəm ki, onlar Sovet dövrünün şairləri kimi mətiyəlik eləmirlər. Hansısa vəzifəliyə mətiyə yazmırlar nəyəsə xatir. Şəhidlərimizdən yazırlar, qazilərimizdən yazırlar. Bax, o şairlərimiz, o yazıçılarımız qələmlərini süngüyə döndərirlər. Necə ki, biz ön cəhbədə döyüşürdük canımızla, silahımızla, həmin şairlərimiz də qazilərimizin, şəhidlərimizin haqqını savunur. Ona görə sizin hər birinizə çox sağ ol deyirəm. Var olun. Və şəhidlər o zaman, insan o zaman ölür ki, o unudulur. Naibə xanım, çox sağ olun ki, Dilafruz xanımın timsalında siz bizim qazilərimizi, şəhidlərimizi yaşatdınız. Var olun. Buna görə sizə hədsiz təşəkkürümü bildirirəm. Bir də mənim əzizlərim, hamılıqca gəlin şəhidimizə də, qazimizə də, vətənimizə də sahib çıxaq. Özünüz də bilirsiniz ki, nədir, yüksək vəzifədə olanlar deyiblər ki, Azərbaycanda 35 min erməni gəlini var. O erməni gəlindən törənənlər bugün haradadır? Təbii ki, vəzifələrdə. Bugün niyə Sosial Təminat Nazirliyinin qabağında qazilərimiz intihar edir? Bugün hansısa bir şəhid ailəsində şəhid övladı əziyyət çəkirsə, şəhid anası 2 oğlunu, 5 oğlunu şəhid verən ana bugün küçədə dilənirsə, bu bizim üçün utancdır. Dövlət olaraq bizim üçün xəcalət gətirir, baş aşağılığı gətirir.
bütün bunların karşısını almak için hamımız birlikte mübarizə aparmalıyız. Öz vəzifəsini yerinə yetirə bilməyən məmurlara sözümüzü deməliyik. Biz əgər bir halda ki, ermənidən qorxmuyuq, o güllərin qabağına gediriksə, yalın əllə, canla, hələ biz o vaxt nədir, o dövrdə 91-92-ci ildə güclü silah da yox idi heç. Yalın əllə gedirdik, canımız, cəsarətimiz hesabına gediriksə, bugün hansısa məmur niyə qazinin haqqını yeməlidir, niyə şəhid ailəsinin haqqını yeməlidir? O bugün 44 günlük müharibədən danışdıq. 44 günlük müharibədə şəhid olan uşaqlar kim idi mənim əzizlərim? Hakimiyyətin uşaq pulu qıyıb verə bilmədiyi uşaqlar idi. Anaların fəhləçiliyinə, zulüm zillərlə böyütdüyü övladlar idi. Bax, bu cəmiyyətimizi bu iyrətçiliklərdən təmizləyir. Hamıdan xahişim odur ki, bunu eləyək. Azərbaycanımızı gözəl bir Azərbaycan eləyək. Bu qədər sağ olun. Vaxtınıza olun. Biz onu biliriz. Biz onu biliriz. Bu fikirlərini deyib, siz dinləyirsiniz. Biz bilək ki, biz hələ müharibəni bitirməmişik, istər siyasi cəhətdən, istər döyüş mövqelərimizi nəzərə alaraq. Bizim yüzlərlə, minlərlə şəhidlərimiz var, qazilərimiz var. Dövlət hər birisində təminat yaradır. Hələ biz müharibə. Biz əgər gül almaq əvəzinə, biz milyonlar sərf edərək silah alırıq. Siz bunu düşünürsünüz mü danışarkən? Mən sizə Mən özüm bütün günü əmək və sosial mövründə qaziləri çəkirəm. Neçəsi mən intihardan qaytarmışam, bilirsiniz xanım var. Birinci Qarabağ qazisi gəlib ki, mühəyəsə ki, mən bu gün intihar edirəm. Yalvarmışam, gəl, mən onu çəkim, onun işini həll eləmişəm. Pensiyasını gəlsəm, bir də, mən ona görə deyirəm ki, heç o tərifləmir. Haq neysə haqqı deyir, neysə haqqı deyir. Mən bu günləri az qalmağa razıyam ama xalqımın və tənimin oğlunu, kızı qormağa qadirəm. Mən siz qarşıda başlayıram, təşəkkürüm siz. Mən gördüm, ən yüksək olan oğuz. Mən bu günləri bu tədbirdə olduğum üçün çox qalmam. Ona görə ki, mən həqiqətən bəzi burada yazan insanlarla ilk dəfə görüşmüşəm. Bu gözəl iki doğmalarını, kızlarını saxlayırsan yazmaq. Bu mənim üçün ən böyük xəyalım. Mən o şehirdən, gözəkdən, sevgidən, qağlardan yazanlara həmişə müqdət verəmişəm. Kim isə qarşıda heykəl və baş şehir, ona tərzlər yazanlara müqdət verəmişəm. Mən bugünkü gün üçün, bax bugün üçün həmişə mən qurup demişəm, istəmişəm ki, belə bir şey şahid olduğu gün mən qarşıda baş şehirəm ki, baş şehirə yazıb xalqına tanışdım. Və eyni bunun insanında şəhidlərin haqqında, qəhrəmanların haqqında şiir yazın, hər kəsə mən təşəkkür edirəm ki, o günləri onları yaşadıq. İnanın ki, bugün qədər bəlkə sizin əsəriniz min bir əziyyətlə başa gəlmədir. Öz mənfəətiniz yerində çatan üçün onu devlət nəşriyinə olmuyor. Əziyyətlə nəşriyinə boğazda kəsindir, bu nəşriyinimiz gəlmək. Bak gələcək ki, bu əsər ən qızıl dəyərdə olacaq. O qədər böyük yüksək qiymətini alacaq. Gerçəkdən mən bunu haqqı bəlkə kəsədən ki, davranı kimsə şübhələrdə həqiqədir. Amma mən nə qədər düşünürəm? Mən də tələbiyyət etmədim. Amma mən institutda dərsliyəndə bir dəfə bütünləri çıxdım. Elə ki, sizə yaxındır. Bu günləri yiyamadım şəhidim. Onun bilə qalışı azadlığı əldə edə bilmədim. Nə 120 haqqı başa qol çəkildim və gəlib az qalıb. Üç yıl bu məhərdə tarif edirlər. Gələbə şəhid, bu gələbə şəhid, bu oyunu. Mən bu həkini də olmadan şəhidim. Bir gizli 80-də şəhid o zaman bir gələbə qalışdım. Yox, yəni 80 şəhidiniz olub bir gizli. Bu da bir gizli şəhid. Ayşəm, təşəkkür edirəm. Dastanlar yaradı, xaribələr yaradı, çox böyük qəhrəmanlıqlara imza atır. Şakir.
Azərbaycan elə bir coğrafiyada yerləşir ki, aşağıda İran kimi yırtıcı, şimalda Rusya kimi bir gün Ukrayna belədiklərini artıq deməkdir. Bu belə, amma biz burada dövlətini qoruyub saxlaya bilmişik. Nəyə görə bilmişik? Bak, bu qardaşlara, belə bacılara görə, bizim vətən sevgimizə görə. Bu mütləqdir ki, vətəni sevəsən, vətən anadan da, atadan da, evlatdan da əzizdir. Vətən yoxsa insan yoxdur. Bu, əvvəlki müharibə, birinci Qarabağ müharibəsində şəhidlərimiz çox olur. Elə biri də bizim, mənim qucağımda böyüdüyüm, o vaxt mənim 10 yaşım vardı, onun təzanadan olmuşdu. Qonşu, əmin nəvəsi, Yaşar Hüseynov var idi, onun başına pul qoymuşdu, daş altı əməliyyatında öldürüldü. O vaxtı olmuşdu. Onları biz əsərlərdə, qəzet səhifələrində oxuduq. Ya, acıdı, çox çətin oldu. Amma bu ikinci Qarabağ müharibəsini dünən qutardı. İki il bundan qabaq, üçüncü il olacaqdı. Bunlara başıb qutardı. Baxmayaraq ki, müharibə qutarmıydı. Amma qutardı illər. Orada bir yazıya mən rast gəldim. Fransız jurnalisti yazırdı ki, mən bir məhəddən qaldım. İndi siz öz qəhrəmanlığınıza baxmayın ki, orada olmamışsınız. Biz onun əsərlərini oxumuşuq. Nayibə xanım kimi xanımlar, burada gözəl yazarlar var. Mən sizin hamınıza böyük təşəkkürüm var. Bu yazarlar onları yazırlar. Amma bunu fransız jurnalisti yazmışdı, gördüklərini yazmışdı. Deyir, təsəvvürə gəlməz şeydir öyle, cavan bir oğlan. Özü yaralı, əlində bıçaq. Yazarında yoldaşlar danışdı. Bir növ, axıra yaxın söz demək mən daha çox tədbirə layiq sayıram. Çünki hamının fikrini dinləyirsən, sonra yekunda fikir söyləyirsən. Burada qazi qardaşlarımız Firudin bəy danışdı. Biz, demək, Dilafruz xanımla eyni batalyonda olmasaq da, başqa-başqa batalyonduyduq, ancaq Ağdamda vuruşurduq. Bir-birimizdən təbii ki, məlumatımız var idi. Şəxsən, mən 88-dən mübarizə meydanına atılmışam. Belə bir amalım var idi ki, vətən anadır. Ananın övladının isə qızı, oğlu olmur. Bir halda ki, anamız təhlükədədir, qız da, oğul da öz anasını müdafiə eləməlidir. Biz də o dövrdə bu ideyla yaşadıq, bu amalla yaşadıq. Gənc qızlarımız gəlinlik düşünmədi, hərbi forma geyinmək düşündü, vətənin müdafiəsini düşündü. Gənc oğlanlarımız arzularını bir kənara atdı, təhsillərini yarımçıq qoydu, vətəni müdafiəsinə qalxdı. İlk öncə vətən dedi hər birimiz. Mən əslən Qarabağlıyam, bir Qarabağlı olaraq o dövrdə nələr yaşamışıq bilirəm. Öz yaxınlarım və Qarabağ cəmatının nələr yaşadığını bilirəm. Hər dəfə də o dövrə qayıdanda inandırım sizi ki, mən gedib bir ay özümə gələ bilmirəm. Şəhidlər xiyabanına gedəndə bir ay özümə gələ bilmirəm. Çünki mən qazi olaraq həm də ikinci qrup əliləm, yəni sağlamlığımı vətən uğrunda qurban vermişəm, yarımcanam. Buna baxmayaraq mən bu gündə azadlıq mübarizəsindəyəm. Hər bir zaman vətənimi, xalqımı müdafiə etməyə hazıram. Bizim qazi xanımımız, Dilafruz xanım haqqında yazılan əsər, Nayibə xanımın qələmə aldığı əsər təkcə Dilafruz xanım haqqında deyil, bütün qazilərimiz haqqında yazılıbdır. Mən onu bütün qazilərimizin adına şamil edirəm. Çox sağ olun, Nayibə xanım, var olun. Siz zaten ailəliksən, bu vətənin, bu millətin keşiyində duran bir ailəsiniz. Qaldı ki, onu da çatdırmaq istəyirəm auditoriyanın diqqətinə ki, mənim əzizlərim, hələ biz tam qələbə əldə etməmişik. Yarımçıq qələbə əldə etmişik. Bir dövlətin ki, qazisi intihar edir, o dövlətin hakimiyyəti istefa verməlidir. Bir dövlətdə ki, tərtər faciəsi baş verir, hərbiçilərimizin başına hər cür oyun açılır, o hakimiyyət istefa verməlidir. Məmurun, hansı məmurun soy kökündə erməni varsa, o məmur həmən istefa verməlidir. Mən
o şairlere, o yazarlara çox sağ ol deyirəm ki, onlar Sovet dövrünün şairleri kimi məhdiyəlik eləmirlər. Hansısa vəzifəliyə məhdiyə yazmırlar nəyəsə xatir. Şəhidlərimizdən yazırlar, qazilərimizdən yazırlar. Bax, o şairlərimiz, o yazıçılarımız qələmlərini süngüyə döndərirlər. Necə ki, biz ön cəhbədə döyüşürdük canımızla, silahımızla, həmin şairlərimiz də qazilərimizin, şəhidlərimizin haqqını savunur. Ona görə sizin hər birinizə çox sağ ol deyirəm. Var olun. Və şəhidlər o zaman, insan o zaman ölür ki, o unudulur. Nayibə xanım, çox sağ olun ki, Dilafruz xanımın timsalında siz bizim qazilərimizi, şəhidlərimizi yaşatdınız. Var olun. Buna görə sizə hədsiz təşəkkürümü bildirirəm. Bir də mənim əzizlərim, hamılıqca gəlin şəhidimizə də, qazimizə də, vətənimizə də sahib çıxaq. Özünüz də bilirsiniz ki, nədir, yüksək vəzifədə olanlar deyiblər ki, Azərbaycanda 35 min erməni gəlini var. O erməni gəlindən törənənlər bugün haradadır? Təbii ki, vəzifələrdə. Bugün niyə Sosial Təminat Nazirliyinin qabağında qazilərimiz intihar edir? Bugün hansısa bir şəhid ailəsində şəhid övladı əziyyət çəkirsə, şəhid anası iki oğlunu, beş oğlunu şəhid verən ana bugün küçədə dilənirsə, bu bizim üçün utancdır. Dövlət olaraq bizim üçün xəcalət gətirir, baş aşağılığı gətirir. Bütün bunların qarşısını almaq üçün hamımız birlikdə mübarizə aparmalıyıq. Öz vəzifəsini yerinə yetirə bilməyən məmurlara sözümüzü deməliyik. Biz əgər bir halda ki, ermənidən qorxmuyuq, o güllərin qabağına gediriksə, yalın əllə, canla, hələ biz o vaxt, nədir, o dövrdə 91-92-ci ildə güclü silah da yox idi heç. Yalın əllə gedirdik, canımız, cəsarətimiz hesabına gediriksə, bugün hansısa məmur niyə qazinin haqqını yeməlidir, niyə şəhid ailəsinin haqqını yeməlidir? O, bugün 44 günlük müharibədən danışdıq, 44 günlük müharibədə şəhid olan uşaqlar kimiydi mənim əzizlərim? Hakimiyyətin uşaq pulu qıyıb verə bilmədiyi uşaqlar idi. Anaların fəaliyyətçiliyi ilə, zulüm zillərlə böyütdüyü övladlar idi. Bax, bu cəmiyyətimizi bu iyrətçiliklərdən təmizləyir. Hamıdan xahişim odur ki, bunu eləyək. Azərbaycanımızı gözəl bir Azərbaycan eləyək. Bu qədər sağ olun. Vaxtınıza olun. Biz onu biliriz. Üzr istəyir, qoymaq fikirlərini deyib, siz dinləyirsiniz. Biz bilək ki, biz hələ müharibəni bitirməmişik, sizlər siyasi cəhətdən, sizlərlə də döyüş mövqelərimizi nəzərə alaraq. Bizim yüzlərlə, minlərlə şəhidlərimiz var, qazilərimiz var. Dövlət hər birisində təminat yaradır. Hələ biz müharibə, biz əgər gül almaq əvəzinə, biz milyonlar sərf edərək silah alırıq. Siz bunu düşünürsünüz mü danışarkən? Mən sizlə biz qadından Azərbaycan xalqı, cəmiyyəti, ziyalı təbəqə susmamalıdır. Nəyə görəsə? Mənim bu gün qazının nəyə görə olmamalıdır? Bugünə nədə nəki sarda verirsinizdir? Bəli, mən təbəqə qazının haqqıya bütün qazilərimizin bugünə nəyə görə intihar edir? Mən özüm bütün günü əmək və sosial önündə qaziləri çəkirəm. Neçəsi mən intihardan qaytarmışam, bilirsiniz xanım var. Birinci Qarabağ qazisi gəlib ki, mən yazdım ki, mən bu gecə intihar edirəm. Yalvarmışım, gəl, mən onu çəkim, onun içində həll eləmişəm. Bir də, mən ona görə deyirəm ki, heç o tərifləmir. Haq neyse haqqı deyir. Neyse, mən bu günlərə ac qalmağa razıyam ama xalqımın və tənimin oğlunu, qızı qormağa qadirəm. Mən siz qarşıda başlayıram. Təşəkkür edirəm, siz mənim gördüm ən yüksək olan xanım oldunuz. Mən bu günlərə bu tədbirdə olduğum üçün çox qalmağım. Ona görə ki, mən həqiqətən bəzi burada qazan insanlar ilə görüşmüşəm. Gözəl iki doğmalarına qızlarını saxlayasən yazmaq. Bu mənim üçün ən böyük həyatım üçün. Mən o şehirdən, bilcəkdən, sevgidən, bağlardan yazanlara həmişə müqdət verəmişəm. Kimisə qarşıda heykəl və baş şehir, ona tərzlə yazanlara müqdət verəmişəm. Mən bugünkü gün üçün, bax bugün üçün həmişə mən qurup duymuşam. İstəmişəm ki, belə bir şey, şahid olduq ki, mən qarşıda baş şehirəm ki, baş şehirə yazıb xalqda tanışdım. Və eyni bunun timsalında şəhidlərimiz haqqında, qəhrəmanlarımız haqqında,
şiir yazan herkese ben teşekkür ederim. O günleri bunları yaşadık. İnanın ki bugün gayet belki sizin eserleriniz bin bin eziyetle başa gelmedi. Özünle ben Fethi'nin şeyinde çatan çıkacağım onu devlet neşeyine olmuyor. Eziyetle neşeyine boğazı kesinlikle bu neşeyimiz. Ama bak gelecek mi? Bu eser en kızıl değerli olacak. O kadar böyle yüksek kıymetli olacak. Gerçekten de bunu hak edecek. Kimse de ki davranır, kimse de davranır. Ama ben de gelmişim. Ben de diğer bir yetmedim. Ama ben üniversite derslerinde bir çok iyi de zaten. Ele kirli, ne şimdi size yaptım? Ben bu günler normal bir şey. Ona göre kalmışım. Ağzaklarımı elde edebilmedim. Ben 120 maaşa bol çevirdim ve geldim az kaldım. Üç yıl kuma var, harf yerler. Gelebe, gelebe şehir, bu yalısı şehir, bu oyunu. Ben bu hekliği de olamam şehir. Bir gidip 180 şehir yedim, az geldim. Yok, yani seçen şehir siz olup bir gitsin. Bu da bir yalısı şehir. Çok sağ olun, teşekkür ederim. Her bir eser yazıcının evladından bilir. Kardeşine dostlar. Ama Emin ve Maide Han'ın ne çok arasıdır. Ben İsa Birel'e çok evlatlarım sayına yedi de elave evladı. Her bir eser onun evladı için bu eser münasibetiyle, bu münasibetiyle sizi tebrik edilen, sizin de benim bildiğime göre ruh adamısınız, əqid adamısınız, fikir adamısınız, düşüncə adamısınız. Təkcə yazıcı kimi, yerdə bir tər kimi, vətəndaş kimi. Vətənin daşı olmağı bacaran bir yazıcısınız. Bu münasibətində sizə saygılarımı, xoş duyğularımı çatdırıram. Və bütün burada olan ədəbiyyat nümayəndələrini deyirəm. Mən burada demək olar ki, baxıram, yaş etibarı ilə məndən yaşlısı yoxdur. Və bir tövsiyəm var. Bir tövsiyəm var. Təəssüf ki, Azərbaycanda indi kitabı oxumurlar. Kitabın oxunması, bəli, təəssüf edici bir haldır. Çox aşağı səviyyələrdir. Və tövsiyə eləyərdim ki, bu əsərlərinizi yazılan xanımlar məlumatlar verdilər özlərinin yaradıcılığı haqqında. Təbii ki, bir çoxları haqqında məlumatımız yoxdur, bir çoxları haqqında məlumatımız yoxdur. Amma indi internet əsridir. Bu kitablarınızı siz çalışmayan, siz təmənnasız xidmət göstərən yazıcılara, hədiflərə, üzüm tutur deyirəm. Siz çalışmayın ki, kitablarınızı oxusunlar. Şəxsən kitab şəkilində oxusunlar. Siz bu əsərlərinizi internetdə yerləşdirin və onun oxunmasına səbəb ola bilir. Sizin o yaradıcılığınızın, sizin əziyyətlərinizin bəhrəsi onda olacaq. Onda olacaq ki, bu yeni yetmən nəsil, gənc nəsil, orta yaşlı nəsil və yaxud da laf elə mən yaşlı olan nəsil bunlardan məlumatlı olacaq və onlardan müəyyən məsələləri, müəyyən məqamları əxz edəcəklər. Öyrənəcəklər. Baxmayaraq ki, mən 70-i keçmişəm, mən də oradan öyrənəcəm. Mən də oradan öyrənəcəm, təbii ki. Və bu işdə mən düşünürəm ki, sizin bu istiqamətdə fəaliyyətinizə ehtiyac var. Azərbaycan cəmiyyətinin formalaşması üçün, Azərbaycanda fikrin formalaşması üçün, düşüncənin formalaşması üçün, həyata düzgün baxışın formalaşması üçün bu vacib olan bir məsələdir. Gündəlik, hər bir insanın özünün gündəlik həyatına münasibətinin formalaşması üçün çox vacib bir məsələdir və bunu tövsiyə edirdim ki, eləyəsiniz. Bu əsəri mən də oxumamışam, vərəqlədim, birəsinə, gerisinə, ortasına baxdım və deyilənlərdən də belə bir qənaət məndə hasil oldu ki, bu əsər təkcə Dilafruz xanıma həsr olunmuş bir əsər deyil, düzdür onun xatirəsinə həsr olunmuş.
Onun xatirəsini əzirəm, amma bu əsərdə Diləfruz xanım təkcə bir fərddir. Diləfruz xanım burada müharibə, vətən müharibəsi. Müharibə 88-dən başlayır. Ha. İkinci vətən müharibəsi, birinci vətən müharibəsi ilə bir şey yox. Vətən müharibəsində bizim xanımlarımızın ümumiləşdirilmiş programı yaradı. Və çox müvəffəq olur. Bu istiqamətdə çox müvəffəq olur. Təbrik edirəm. Təbrik edirəm, bu münasibətlə təbrik edirəm. Və bu qələm əhlinə həm də bir təklifim olacaq ki, o da ondan ibarət ki, siz cəmiyyətin formalaşmasında, o düşüncəsinin, şuurunun formalaşmasında rol oynamaqda böyük imkanlarımız var. Böyük imkanlarımız var və bunu əsirgəməyin. Həyata real baxmağa, real baxmağa və cəmiyyəti də real həyata uyğun şəkildə formalaşdırmağa çalışmanıza ehtiyac var. Məkliyələrə falan o uyan yazıcılar təbii ki, şairlər təbii ki, bir azdan sonra yaddan çıxıb gedəcək. O adamlar, o sənətkarlar yadda qalacaq ki, beyinlərdə, şuurlarda yaşayacaq ki, yaddaşlarda yaşayacaq ki, onlar cəmiyyətin formalaşmasında, müasir həyatın, bugünkü həyatın qələmə alınmasında rol oynayıblar və onu gələcəyə düzgün çatdıra biliblər. Ki, məsələn, məkliyə demək, haradasa deyək ki, böyük mənim mədəmi rahat edə bilər, mən kravan yaşaya bilərəm, plan edə, məkliyə demək. Amma sadəcə olaraq, mən bilmirəm, onu dərk edə bilmirəm ki, bu insanlar bəs, o ki, mədəsini təmin edəndən sonra o beyni, düşüncəsi etibarilə, özlərini rahat, vicdan etibarilə, özlərini rahat hiss edə bilirlərmi? Mən sizə vicdan rahatlığı arzulayıram. Çox sağ olun. Və sizi təbrik edirəm, Nayibə xanım, təbrik edirəm. Və belə bir dolğun, belə bir mükəmməl əsəri yaratdığınıza görə də mən hesab edirəm ki, siz özə bir deyil, bir neçədir. Bunu mən burada qeyd olunana görə 7-ci əsərdir. Sizə uğurlar arzulayıram. Qələminizə bərəkət, qələminizə qüvvət, ruhumuza bərəkət, ruhumuza qüvvət, özünüzə qüvvət, sağlamlıq arzulayıram. Yaradıcılıq bolluğu arzulayıram. Bizlər tarixə apardıq. Mən də bir tarixi fikirdən başlayacağam sözümə. Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəy 1986-cı ilin aprel ayında Salyana gələndə Xəlil Rza ilə bir yerdə Yolüstü kəndində əhali ilə görüşdə bir fikir işlətmişdi. İmperiya dağılır. Özə çox sürətlə dağılır. Təəssüf edir ki, proseslər bizi çox hazırlıqsız bir dönəmdə haqlayacaq. Erməni bütün proseslərə hazırdır. Çox şey çəkmədi. Cəmi 2 ildən sonra imperiyanın dağılma prosesi başladı. Və erməni səngərdə bizə qarşı avtomatik silahlarla döyüşən rəxədə biz əlimizə yalnız quş tüfəngi alaraq sərhədləri yollandıq. Bu elə bir zaman idi ki, xalqın özünü qoruma istikti ortalığa qəhrəmanlar çıxartdı. Bütün yerlərdə, o cümlədən Ardınlıq. Allah Şeyh Bağırov kimi, Eldar Bağırov kimi, Firudin Bey kimi, Fəxrəddin Bey kimi, adlarını unutduğum bir çox adamlar və Diləfruz xanım kimi insanlar ortalığa çıxartdı. Təbii ki, biz də o dövrdə 100-dən artıq adamla Laçın ərazisinə getdi. O iştirakçılardan biri burada iştirak edir, Əlqulu bəy. İki nəfərə bir tüfənglə gedirdik. Qarşı tərəfdə ancaq avtomat silah var idi. Heç nədən çəkinmədən, heç nədən qorxmadan. Bizi aparan ruh idi, millətin ruhu idi, xalqın ruhu idi, vətənə sevgi ruhu idi. Və çox ağır bir döyüşlərdən keçdi bu millət. Bu millət, bu vətən, bu xalq. Bu insanların timsalına keçdi. Bayaq deyildi, dövlət yox, taktik olaraq Moskvaya bağlı bir mənalı şəkildə
bütün tapşırıqları oradan gözləyir. Moskva Ermənistanın əli ilə Qafqazda özünə lazım olan siyasi oyunlarını oynayır və s. Ancaq müqaməti bütünlükdə xalqın vətən adından göstərən bu insanlar idi. Bizim yaş nəsil olan insanlar. Biz demək olar ki, həyatımızı yaşamadıq. Bu millət, bu vətən, bu dövlət xatırına. Nəhayət ki, Azərbaycanda bir dövlət yaradıb, bərpa edib müstəqilliyin ortağa çıxara bildik. Bu insanların, şəhid olanlarından, tutmuş qazilərdən, tutmuş veteranlara qədər. Hələ ki, qiyməti verilməyib. Onun qiymətini tarix verəcək. Çox təəssüflər olsun ki, bugün rəqabətdə olan iki siyasi güc və ideologiya arasında gedən mübarizə hələ ki, əsl həqiqətin ortalığa çıxarılmasını təmin edə bilməyib. Zaman gələcək bu millət öz dövlətinə də, öz hakimiyyətinə də, özünə də yiyələnəcək və onda bütövlükdə kesilmiş tarixin qiyməti veriləcək. Nə yaxşı ki, yazıçılarımız o tarixi öz əsərlərində qələm alırlar, eşq olsun və bacıma da yenə deyirəm eşq olsun ki, belə bir əsər ortalığa çıxarıb, şəhidlərimizin qarşısında baş əyirəm, qazilərimizə, veteranlarımıza can sağlığı arzulayıram və təbii ki, qələbə bu millət olacaq. Sağ olun, təşəkkür edirəm.